Milli adət-ənənələrlə zəngin olan Novruz bayramına həm ölkə vətəndaşları, həm də Azərbaycana gələn xarici qonaqların böyük marağını nəzərə alaraq, İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi Qoşaqala Qapısı meydanında Bahar Qalası adlı festival təşkil edib. Ziyarətçilər üçün ərazidə meydan bazarı da yaradılıb. Burada Azərbaycan və digər ölkələrin mədəniyyətini əks etdirən milli tətbiqi sənət məhsulları və suvenirləri, o cümlədən rəsim əsərləri, milli zərgərlik və taxta yonma sənəti nümunələrinin sərgi satışı təşkil olunub. Qonaqlar müxtəlif ölkələrin milli mətbəx nümunələri, eləcə də Azərbaycan milli mətbəxinin bənzərsiz təmlarını dadmaq imkanı da qazanıblar. Bayram şənliyində təşkil olunan interaktiv oyunlar və əyləncəli yarışlar ziyarətçilərin marağına səbəb olur. Bahar Qalası Festivalında Azərbaycanla yanaşı İran, Türkiyə, Rusiya, Qazaxıstan, Gürcüstan, Tacikistan, Özbəkistan, Əfqanistan və Hindistan nümayəndələri də maraqlı musiqi və rəqs nümunələri təqdim ediblər. Uşaqlarla şəhərə biraz gəzinti eləyək, yəni bu havanı yaşayaq. Yəni çox gözəl təəssürat bağışladı bizə. Daha sonra isə yəni xalqımıza firavanlıq, şəhid itkisi az olsun, torpaqlarımız alınsın, yəni uşaqlarımızın gələcəyi daha da yaxşı olsun. Bunu arzulayıram, ən gözəl şeyləri. Noruz bayramı bizim ən sevimli, istəkli bayramımızdır. Bu bayram münasibəti ilə bütün xalqımızı təbrik edirəm, xalqımıza bol ruzi, bərəkət arzulayıram. Daha uğurlu olsun ilimiz, torpaqlarımız tamlıqla bərpa olunsun. Onda daha gözəl, daha şən bu bayramı keçirərik. Bayram süpərdir, süpər, əla, çox da maraqlıdır. Biz Çərşənbə Suridən buradayıq, Çərşənbə Suri şənliyində də olmuşuq, papaq atmada zadda da bu. Çosanan, Çeçəzət, hamısı çox yaxşı idi, hamısı əla idi. Tamam İrandaşları, Azərbaycandaşları, hamını dəvət edirəm ki, gəlsinlər başını bu gözəl şəhəri görsünlər. Bayram festivalı martın 26-sına dək davam edəcək. Rəngarəng konsert proqramında mahir ifaçıların çıxışı, muğam və klasik musiqi əsərləri, müasir estrada və caz musiqisi səsləndiriləcək. Dövlət nəfəs alətləri orkestri, estrada və vokal orkestrləri, xalq rəqsləri qrupları iştirak edəcəklər. Qonaqlar milli sənət ustasının iştirakı ilə Novruzun ənənəvi rəmzləri olan şirniyyatların, təndir çörəyinin, qutabların hazırlanması ilə tanış ola biləcəklər. Retro avtomobillərlə qoruq ərazisində gəzinti də təşkil ediləcək. Orxan Bədalov, Feyruz Rəhimov, CBC.